Varlılar Mahallesi. 26,5 milyar dolarlık servetin sahibi Sam Bankman'a yeni Mark Zuckerberg'de deyilir. O, FTX birjası ve ticaret firması Alameda Research'ün tesisçisi, yaşı 30'a kadar olan en genç milyarderdi. Valideynleri Stanford Üniversitesi'nde hüquq profesörü olsa da, o Massachusetts Texnologiya İnstitutunda fizika üzrə təhsil alıb, lakin onu effektiv altruizm, yəni mümkün qədər çox yaxşılıq etmək utilitar ideyası cəlb edib. Ona görə də o kəmiyyət hesablamaları ilə məşğul olan ETF şirkətinə işə düzəlir və maaşının bir hissəsini xeyriyyəçiliyə verir. 2017-ci ilin sonunda isə əlinə arbitraj fürsəti düşdükdə kriptovaluta ticarətinə keçir. Bankman 2019-cu ildən özünün FTX birjasını işə salır. Traderlər tərəfindən traderlər üçün yaradılan bu birja hazırda kripto derivativlərin alqı-satqısı ilə məşğul olan aparıcı birjalardan biridir. Sam'in sözlərinə görə bəxş etmək üçün qazanmaq fəlsəfəsi ilə yaşadığı üçün sərvətini əvvəl-axır xeyriyyəçiliyə sərf edəcək. Lakin altruistlik niyyətinə baxmayaraq, Bankman hələ ki xeyriyyəçiliyə cəmi 25 milyon dollar xərcləyib ki, bu da onun ümumi sərvətinin cəmi 0,1%-nə bərabərdir. Sam xeyriyyəçiliyə çox pul ayırmamağını izah edərkən deyir ki, qarşıda hələ görüləsi çox iş var, çünki vacib ianələr uzun müddətli məqsəddir. Varlılar Məhəlləsi.